Özünüzü təqdim edəyiniz, amma sonrasında. Özünüzü təqdim edin. Zəhmət olmasa özünüzü təqdim edin. Niyə evi tərk eləmişsiniz? Yoldaş sürücü, niyə evi tərk eləmişsiniz? Əliyev, hafizsizsiniz, mərkəsən oğlu. Eşitmişsiniz bizi. Əliyev, hafizsizsiniz. Mən cavab verim zaten. Cavab vermişsiniz bizə? Vətəndaş Əliyev Habib Mələkisən oldu. Yaşadığı ünvanı tərk edib, tərəfimizdən saxlamışıq. Koronavirus xəstəsi. Özünü də təqdim etdim. Tərəfimizdən gəlir. Tərəfimizdən də rayon pol şöbəsinin ambulansını dəvət edəmişim. Buyurun. Buyur. Buyurun, əyləşin. Ya bu bir saat otur, bu bir saat otur. Ha bunda otur. Bakarın evine koyun. Şükür.